Həftə sonu əlim yandı qiymətə mənzilimiz satışa çıxdı. Salam dəyərli izləyicilər, bu mənzilimiz bazar dəyərindən çox aşağı qiymətə satılır. Yasamal rayonunda İnşaatçılar metrosundan 4-5 dəqiqəlik məsafədə yerləşir. Kristal Abşeron inşa etdiyi Cəvahir Rezident yaşayış kompleksindədir və 14 mərtəbə binanın ikinci mərtəbəsindədir. Evin ümumi sahəsi 120 kvadrat metrdir və bu üç otaqlının ən geniş və ən gözəl proyektidir. Qiyməti sonda deyəcəm, qat-qat aşağı qiymətə satılır. Hal-hazırda binada kvadrat 3000 manatdandır. Bu mənzilin kvadratı 2600 manatdandır. Və hal-hazırda qonaq otağını göstərirəmsə, pol parketdir, təmir premiumdur, qaz, su, işıq daimidir, isti sistemi kombidir, mənzil kupçalıdır və ipoteka yararlıdır. Tam yel çəkən skvaznoy mənzildir və qonaq otağının pəncərəsi tam vitraj pəncərədir. İndi isə keçək mənzilin giriş hol hissəsinə sizə tanış eləyim. Qarşıda giriş qapısı yerləşir. Ümumi görüntüsü solda dəhliz dolabı yığmağa yerimiz var. Mənzildə təmirdən sonra yaşayış demək olar ki, olmayıbdır. Və hol hissəsi bütün otaqların girişi ayrı-ayrılıqdadır. Və buradan sağda mətbəx hissəmiz yerləşir. Bahalı mətbəx mebelimiz yığılıbdır. Təcili pul lazım olduğu üçün mənzil bu qiymətlə satışa çıxdı. Qiymətin tam qiymətini videonun sonunda deyəcəm sizə. Mətbəx hissəmiz və buradan isə birbaşa balkon hissəsinə çıxışımız var. Və keçək mənzilimizin yataq otaqlarını tanış edeyim sizə. Bu mənzilimizin kiçik yataq otağı, kiçik dediyimiz yataq otağının ümumi sahəsi 23 kvadrat metrdir. Və yataq otağımızın ümumi görüntüsü. Buradan da birbaşa balkon hissəsinə çıxışımız var. Mənzil tam yer çəkən, yəni skvaznoy mənzildir. Və mənzilimizin ikinci geniş yataq otağı ümumi görüntüsü. Mənzil həm əşyalı, həm əşyasız satılır. Mən sonda əşyasız qiymət deyəcəm sizə. Bütün otaqların pəncərəsi tam vitraj pəncərədir. Bahalı əşyalar var mənzilimizin və yataq otağımız. Buradan da birbaşa arxa tərəfə baxışımız var. Gün çıxandan gün batana qədər mənzilə gün işığı düşür. Və mənzilimizin birinci hamam sanitar qovşağı, ümumi görüntüsü və mənzilimizin ikinci sanitar qovşağı. İndi isə məlumatdan sizə xatırladıram. Mənzilimiz Yasamal rayonu Şərifzadə küçəsi İnşaatçılar metrosundan 3-4 dəqiqəlik məsafədə yerləşən Kristal Abşeron inşa etdiyi Cəvahir Rezident yaşayış kompleksindədir və 14 mərtəbə binanın ikinci mərtəbəsindədir. Qanuni 3 otaqlı və ümumi sahəsi 120 kvadrat metrdir və bu bina premium binadır, təmir premiumdur, geniş həyəti var, kompleksin 24 saat mühafizə parking xidməti mövcuddur. Ən əsası mənzil kupçalı mənzildir və ipotekaya yararlıdır. Tam yel çəkən, tam skvaznoy mənzildir və ən əsası bu mənzilimizin cəmi 120 kvadrat metr mənzilin cəmi nağd qiyməti 315 min manatdır. Kvadratı 2600 manatdan düşür. Halbuki bu ərazidə, bu binada satış qiymətləri 3000 manat civarındadır. Ərazini bilən, binanı bilənlər bilir ki, bu qiymətdə bu ərazidə üç otaqlı mənzil satışa çıxmır. Ətraflı məlumat almaq üçün zəng eləyin, mənzili sizə təqdim eləyək və gəlin baxın bu mənzili alın. İzləmədə qalın. Növbəti dəyərindən aşağı mənzillərimiz satışa çıxacaq. Sağ olun.